Abdin Fərzəliyev prezidentin göstərişinə əməl etmir, Şahmar İbadovun isə maklerləri vətəndaşa hədə qorxu gəlir. Bunu Asfakt.com-a şikayət ərizəsi ilə müraciət edən Rıza Evzal Nəbioğlu bildirir. Onun sözlərinə görə Nərmanovun icra başçısı vətəndaşlara kompensasiya ödəmədən sakinlərin evlərini sökür. Ölkə prezidenti İlham Əliyevin göstərişi ilə paytaxtın baş planına uyğun olaraq Bakı şəhərinin müxtəlif ərazilərində yerləşən evlərin pilot layihə çərçivəsində sökülməsi bəzi narazılıqlar yaratmaqdadır. Belə bir narazılıqlardan biri də hazırda Nərmanov rayonu Monkin qəsəbəsində həyət evlərinin söküntüsü zamanı baş verməkdədir. Sayta daxil olan yazıda iddia olunur ki, pilot layihə çərçivəsində ərazidəki həyət evlərinin söküntüsü zamanı Nərmanov icra başçısı Abdin Fərzəliyev Prezident İlham Əliyevin göstərişinə əməl etməyərək qanunsuzluqlara və zorakı üsullara əl atmaqdadır. Vətəndaş qeyd edir ki, həyətində yerləşən və hazırda mövcud olan iki evdən birini Abidin Fərzəliyev və ərazini sökən RR Construction MMC-nin əməkdaşları görməzdən gəlir. Ölkə Prezidenti İlham Əliyev göstəriş verib ki, sökülən ev sahiblərinin ilk öncə mənzillə təmin edilməsi həyata keçirilməlidir. Amma Abidin Fərzəliyev dəstəsi və söküntü ilə məşğul olan RR Construction MMC şirkəti bu göstərişə əməl etmir. Şikayətçi bildirir ki, hər gün Nərmanov icra hakimiyyətinin işçiləri və Abdin Fərzəliyevin mavini Şahmar İbadovun maklerləri qapımıza gələrək bizə müxtəlif hədə-qorxu gəlirlər.